Salam dəyərli izləyicilərimiz, bu gün sizə Masazır qəsəbəsində əla bir 4 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Evimizin küçəsidir. Bax, bura Duz Gölüdür, görsənir. Bax, bu da belə bir gözəl evimiz. Daxil olaq evimizin içinə. Rahat 2 maşın girən həyəti var. Həyətə yerində sağ tərəfdə dekorativ ağacları əkilib. Bu da belə bir gözəl həyətidir. Evimiz həqiqətən də möhtəşəm evdir. 4 daş kürsü üzərində tikilib, tam qoşa daş, ara mərtəbəsi beton monolit, yuxarıdan da ki beton kəməri. Daxil olduq dəhlizə. Bütün metlaq hissələr hamısı istipoldur. Bax, burada gördüyünüz kimi gecə işıqlandırmaları da var. Evimizin iri bir qonaq otağı. Lüstr nə qədər asılıb. Tam keyfiyyətlə tikilib və təmir olunub. Bax, bura birinci mərtəbəsi də beton monolitdir. Birinci mərtəbə başdan ayağa istipol. İri bir mətbəxidir. Elə mətbəxi qonaq otağı boydadır. Arxada belə bir yeri var. Burada da sklad ya manqal qoymağa əla bir yerdir. Evimizin hamamla ayaq yolsu, bütün aksesuarları var, qaz, su, işıq daimidir. İkinci mərtəbə qalxan pilləkənin altında belə bir kladovkasıdır. Qalxaq evimizin ikinci mərtəbəsinə. Burada gördüyünüz kimi interneti də var. Pilləkənlər də çox maraqlıdır. İşıqlandırma ilə də pilləkənlərdə. Bu da bizim ikinci mərtəbəmiz. Bax, belə bir ikinci mərtəbədir. Həqiqətən də gözəl evdir. İkinci mərtəbədə də hamamla ayaq yolsu. Burada bir otaq. Bu da ki ikinci otaq. İkinci mərtəbə kombi sistemi ilə qızdırılır. Bu da ki üçüncü otaqdır. Yataq otağı. Pəncərələri şəbəkə ilə yığılıb. Burada da eyvanıdır. Ətraf tam yaşayışdır. Evimizin sənədi tam mülkiyyət kupça. Bu evi ipoteka şərti ilə ala bilərsiniz. Qiymət 109 min manat.